Salam, xoş gördük sizi Dünya Azərbaycanlıları Mədəniyyət Mərkəzinin mərkəzi qərargahında. İllərcə Azərbaycan qadını ləyaqətlə təmsil edən Zemfira Verdiyevanın işlərinə toplaşmışıq. Və mən baxıram ki, iştirakçılar arasında elə bir adam yoxdur ki, Zemfira xanımın haqqında nə isə bilməsin, yaxud ondan bir xatirə danışmasın. Uzun illər Zemfira xanımın regionlar üzrə mavin olmuşam və Dövlət və Qanun qəzeti Qadınlar Cəmiyyətinin orqanı səviyyəsində orada xidmət edib həmişə və bugün baş redaktoru qalmaqla həm də Dünya Azərbaycanları Mədəniyyət Mərkəzi və İctimai Nəzarət Koalisiyasında məsul katibə. Xoş gəlmişsiniz bir daha. Bir dəqiqəlik sükutdan Zemfira xanımı və Qadınlar Cəmiyyətində dünyasını dəyişənləri xatırlayaq. Azərbaycan qadınları dünyanın ən gözəl qadınlarıdır. Bunu ümummilli liderimiz Heydər Əliyev söyləmişdi və düz də söyləmişdi. Ona görə ki, doğrudan da Azərbaycan qadını tarixən öz gözəlliyi ilə, fəaliyyəti ilə, qeyrəti ilə, namusu ilə həmişə örnəkdir. Bugün mən özümə mənəvi borc bilirəm. Respublika Qadınlar Cəmiyyətinə uzun illər rəhbərlik etmiş və onun məktəbindən bəhrələndiyim üçün bu sözləri deməyə özümdə bir güc tapıram. Zemfira Verdiyeva. Zemfira Verdiyeva Azərbaycan Elmlər Akademiyası müxbir üzvü, filologiya elmlər doktoru, professor, prezident təqaüdçisi. 20 ildən çox xarici dillər institutunda rektor olmuş, yüzlərlə tələbələr yetirmiş bir xanım olaraq Qadınlar Cəmiyyətinin xətti ilə Azərbaycan Qadın Hərəkatında xüsusi xidmətləri olmuşdur və dünyanın 63 ölkəsində Azərbaycan qadını ləyaqətlə təmsil etmişdir. Zemfira xanımdan öyrənməli çox şeylər biz gördük həyatda. Zemfira xanım həmişə qadınlara olan qayğısı, onun həmişə açıq olan qapısı biz qadınlara bir ümid yeri idi. Mən elə bilirəm ki, Zemfira xanımla çiyin-çiyinə işləyən xanımlar, onlarda yaranan o xatirələr uzun illər boyu Zemfira xanımı bizim qəlbimizdə heykəlləşdirəcək və onu daim biz məhəbbətlə, hörmətlə, gözəl bir Azərbaycan xanımı olaraq xatırlayacaq. Məhz düşünülmüş şəkildə bugünkü gün 17-si noyabr Azərbaycan xalqının dirçəlişi günü. Azərbaycan xalqının tarixində, onun ictimai həyatında, onun əxlaq həyatında, onun mədəniyyətində, onun təhsilində, onun ictimai fəallığında, qeyri-hökumət təşkilatlarının yaradılmasında, müstəsna xidmətləri olan bir zəmanəmizin ziyalısı, zəmanəmizin çox-çox vaxtından əvvəl uzaqlara gözünü dikmiş, istər təhsil sistemində yaratdığı dilçiliklə bağlı onun təfəkkürü, onun ideologiyası, onun qoyduğu dəstəxə hər birimizin xatirindədir. Çünki bu günlərim Azərbaycan hökumətində, Azərbaycan hakimiyyətində rəhbərlik edən sədaqətli insanların bir çoxu Zemfira xanımın auditoriyasında və onun partiyası arxasında əyləşib və şərəf və ləyaqət də böyük mühafizə orqanlarında, Azərbaycan Respublikasının ali hakimiyyət orqanlarında xidmət edib. Artıq Zemfira xanım ruhən bu dövlətə, dövlətçiliyə xidmət etsə də fiziki olaraq onun genini daşıyan, onun ciyər paraları bu günləri Azərbaycan dövlətçiliyi, Ulu Öndər Heydər Əliyevin ideologiyası uğrunda gecə-gündüz xidmət edir.
Bu gün burada bizim tədbirimizdə çox dəyərli, çox şəxsiyyətli, çox hörmətli insanlar bura buyurublar. Sizi bu gözəl, şərəfli bir ananın, Azərbaycan xalqının ziyalısının, Dünya Azərbaycanlar Mədəniyyət Mərkəzinin bu qərargahında, bu isti və balaca bir dar ocağında ömrü boyu rüşvət və yaltaqlıqdan uzaq, ömrü boyu şəxsi xahişlərindən uzaq bir 90 yaşında Şöhrət Ordenli, Xalq Şairi, Şöhrət Tahiri ocağında hoş gördük, sizləri bağımıza basırıq, hər kəs öz xatirəsini danışsın, hər kəs öz tarixini danışsın. Bugün ən böyük var dövlət qazandığımız, bugün ən böyük brend mallar qazandığımız, geyindiyimiz gün bugündür. Çünki bugün burada bu insanlar əyləşib ki, onlar öz şəxsiyyətləri ilə, öz əqidələri ilə, Azərbaycan xalqının bütövlüyünə, Azərbaycan xalqının müstəqilliyinə xidmət edən insanlardır. Təşəkkür edirəm. Və mən istəyirəm ki, bugün birinci çıxışımızı Sədaqət xanım Qəhrəmanova ilə başlayaq, xatirələri bölüşsün. Zəmfirə xanım mənim üçün kim idi? Zəmfirə xanım bir örnək idi. Zəmfirə xanım elə bir şəxsiyyət idi ki, mən o gənc yaşlarımda ona baxıb ondan dənə-dənə hər bir şeyi götürməyə çalışırdım. Çünki o qadında hər bir şey var idi. Bir qürur var idi, bir vətənpərvərlik var idi. Bir xanımlıq, bir qadınlıq var idi. Bir cəsarət var idi, bir gözəllik var idi ki, Azərbaycan qadını timsalında onu təqdim eləmək olardı. Zəmfirə xanım çox gözəl qadındır. Və onun çöhrəsində olan gözəllik, onun daxilində olan gözəlliyi əks etdirirdi. Yəni, hər mənada yəni, bu xanıma səcdə qılmamaq mümkün deyil. Mən çox böyük məmnuniyyətlə təşəkkür edirəm Dünya Azərbaycanlıları Mədəniyyət Mərkəzinə, şəxsən sizə Rasim Əliyev, Yasəmən xanıma ki, belə qadınlarımızı doğrudan da anmaq lazımdır, yada salmaq lazımdır. Dünya Azərbaycanlıları dedikdə, başqa ölkələrdə bizim Azərbaycanlılar, oradakı qadınlar, onların təşkilatlanmasında biz bir rol oynayaq. Orada da qadın təşkilatları bir şəbəkə yaradar. Bir o şəbəkədən bütün o dünyada olan Azərbaycanlılar əl versə, inanın ki, bizə vatan olmaz. Allah rəhmət eləsin, dilim gəlmir onu deməyə. O bir mələk idi, onun dünyası cənnətdir və ruhu rahat olsun ki, ondan sonra gələn Azərbaycan qadınları heç də dayanmırlar, durmurlar. Onun arzularını, onun fikirlərini biz həyata keçirməyə müsəlman əsgər kimi hazırıq. Sağ olun. Çox sağ olun. Çox sağ olun. Bəli, Zeynfira xanım qanadsız mələk idi və özünün heykəlləşdirdi. Zeynfira xanım heykəli yaratdı hamımızın qəlbində. Mən indi istəyirəm sözü Elmira xanım Ramazanovaya. Yaxşı deyirlər ki, ölüm həyatın bir hissəsidir. Yəni, insan ölüb həyatdan getmir, həyatın bir hissəsidir. Və bu çox düzdür, ancaq belənçik insanlara, hansıları ki, həqiqətən ömürlərində elə bir iz qoyublar ki, o unudulmazdır. Bu dünyanı açıq gözlə seyr edib gedəsən gərək. Müdrüksənsə, yadda qalan söz, iş, əməl qoyub gedəsən gərək. Bax, həqiqətən, bax, belənçik gözəl işləri, əməlləri qoyub Zəmfirə xanım gedir. O deməkdir ki, biz onları hamımız davam eləməliyik, gücləndirməliyik və işlətməliyik. Zəmfirə xanım şeiri çox sevirdi. Zəmfirə xanım musiqini çox sevirdi. Zəmfirə xanım tək öz deməli, özünü təmsil eləmirdi. O göstərirdi ki, bir baxın, görün bizim cəmiyyət nə cəmiyyətdir. Bir gülü yox, güllərin çələngini sevirəm. Bir rəngi yox, rənglərin mən minini sevirəm. Keçməyə düz yolu yox, ucadan mən gezirəm. Həyatı həyat kimi yaşamaq istəyirəm. Yaşamaq istəmirəm, sürünüb dizin dizin. İstəyirəm ən uca zirvələrə mən qonam. Həfif sakitliyini nə eləyirəm dənizin? Onun qasırqasına, dalğasına vurğunam. Qoy döysün yağış məni, boran məni, qar məni. Həyatın boranları daim yaşadar məni. Səpilmək istəyirəm dağlara lalə kimi. Şahzamaq istəyirəm dağda şəlalə kimi. Bəslənmək istəyirəm bütün ürəklərdə mən.
arzu, diləklər kimi. Zeyfira xanım doğrudan da şeiri çox sevirdi. Şairlərə böyük hörməti vardı. Deyəndə bir xanım yaxınlaşırdı ki, Yasəmən xanım, Zeyfira xanıma deyin, bir kitabım var, şeir kitabım çıxıb onun təqdimatını eləyək. İcazə verirmi ki, gələ eləyək. Mən deyən kimi deyir, hökmən. Onu etiraz eləmək olmaz. O şairdir. Və orada o şairə nə deyirdi Zeyfira xanım? Deyirdi ki, xanım, mən Elmlər Akademiyasının müxbir üzvü oldum. Mən filologiya elmləri doktoru, professor oldum. Mən ilk qadın oldum xarici dilində, müdafiə elədim. Mən 63 ölkəni gəzdim, qadınları təmsil elədim, amma şair ola bilmədim. Deməli, şairləri Allah çox sevir. Yəni, siz o müqəddəs insanlardansınız, həmişə onlara bir stimul verərdi. Və mən ona görə də bugün bizi, bir də onun bir kişilər haqqında, kişilərimiz, Azərbaycan kişiləri haqqında bir deyimi vardı. Xanımlar, kişiləri qoruyun. Onlar bizim üzük qaşımızdır. Üzüyü qaşdan tanındığı kimi qadınlarımız da mərd kişilərlə tanınır. Ona görə Dəmir Qələbəyli. Çox təşəkkür edirəm. Mən dünya Azərbaycanlarının bu mərkəzində Zeyfira xanımın yad olunmasını Böyük Azərbaycan tədbiri adlandırıram. Böyük Azərbaycan tədbiri. Zeyfira xanım Azərbaycan qadınları içərisində qadın yox, qardaş hesab eləmir. Zeyfira xanım Azərbaycanın şəhid qızıdır. Zeyfira xanım nə qədər bizim Azərbaycanın şəhidləri var, oğullarımız var, qızlarımız var. Zeyfira xanım da Azərbaycanın şəhid qızı. Zeyfira xanım illərin nadir qızıdır. Mən poemanın adını illərin nadir qızı qoymuşam. Zeyfira xanım haqqında bu poemanı mən yazanda çalışmışam ki, onun bütün həyatını əhatə edeyim. Özü oxuyandan sonra dedi ki, Dəmir müəllim, elə bil, addım-addım məni izləmişsiniz həyatda. Allah rəhmət eləsin. İlk dəfə yeryüzünə bəyan edir Rus çarı Pyotr'un vəsiyyətini. O ilk dəfə açıb tökür Moskvanın törətdiyi 20 yanvar dəhşətini. Avropanın, Amerikanın radio olmaları yayımlayır. Zemfiranın haq səsini, söz açdığı həqiqətlər şimşək kimi birdən kəsir, yüz yalanın nəfəsini, o ilk dəfə söhbət açır, Kremlin apardığı gizli məhli siyasətdən, Azərbaycan torpağında törətdiyi neçə-neçə fəlakətdən, cinayətdən, o qorxmadan, çəkinmədən söhbət açır, Yüz illərdir nələr çəkib Türk anası, Türk qadını, cani Rusiya necə qırıb Türk xalqının haqq söyləyən neçə-neçə övladını. O ilk dəfə söhbət açır Gəncə xanı, xanlar xanı Cavad xanla, oğlu özü Ruslarlə döyüşərək Gəncə üstə necə keçib Şirincanla. O dünyanı haraylayır, kömək deyə, imdad deyə, ana səsi qırladıqca dəhşət açır yerə göyə, ətrafına toplayaraq alim loğman anaları təsis edir ilk qadınlar şurasını yeryüzünə tanıtmaq üçün Azərbaycan dünyasını. Zeyfira xanım, verdi bax. Azərbaycanın ləyaqət rəmzidir, qadın ləyaqətinin rəmzidir. Mən onun ruhu qarşısında baş əyirəm. O mənim həyat nümunəmdir. O mənim üçün çox əziz bir insandır. Düzdür, Allah ona qəni gəni rəhmət eləsin. O məni çox istəyib həmişə. Evimdə də olur, dəfələrlə, evimin qonaqı olur. Allah ona qəni gəni rəhmət eləsin. Onun o sadəliyi, onun o səmimiliyi, onun böyüklüyüdür. Allah onun ruhunu şad eləsin. Almara xanım Hümmətova uzun illər Səbail rayon Qadınlar Şurasına rəhbərliyi edir.
Zemfira xanım elə bir insandır ki, o cür insanlar həyata təhdəd gəlir. Yaxından bir yoldaşlar söhbət edir ki, bu cür insandır, gözəldir. Bunun hamısının nədən asılı, o da daxili mənəviyyat. O qədər zəngin idi ki, bu insan. Elə bir boşaltdıqca dolurdu, boşaltdıqca qutarmırdı, dolurdu. Mən həmişə belə bir söz işlədirdim. Deyirdim, mən dənizin sirrini damcıdan öyrəndim. Yəni damcı-damcı yığılır o cür əməllər. O insanı eləyir bütöv. Bütöv bir şəxsiyyət eləyir. Bax, Zemfira xanım belə bir insan idi. Həm deyirsiniz, ailə sahibi olub, bu cür gözəl qızları yetişdirib hərəsi bu cür mənəvi cəhətdən, həm tərbiyəvi cəhətdən, hər cür cəhətdən bu cür gözəl deməli, cəmiyyət üçün övladlar verib. Həm Respublikamızda gözəl bir universitetin rektoru olub, bu az işdir. Həm də bütün azar Respublikamızda dünyada tanınan bir şəxsiyyət olub. Da bu insan nə qədər bu adam zəngindir, necə güclüdür, güclü olduğu qədər də zərif idi. O dərəcədə zərif bir məxluq idi. O qədər həssas insanıydı. Mən ikinci bir belə qadın, tək Azərbaycan xanımları, gözəl xanımlardır, güclü xanımlardır, həssasdırlar, mərddirlər, qoçaqdırlar. Amma Zemfira xanım kimi arzu eləyərdim ki, elə o cür xanımlar olsun. Çox sağ olun. Ufilə xanım Lütfəliyeva, uzun illər Bakı Şəhər Qadınlar Cəmiyyətinin sədri olub. Zemfira xanım, nəinki müdrik, nəhəng, canlı ensiklopediya idi o bizim üçün. Biz onun o 5-ci günləri elə səbirsizliklə gözləyirdik ki, deyin ki, özümüzdə hazırlaşırdıq, həm də həyəcan keçirirdik ki, biz hesabat verməliyik. Görək, bu həftə ərzində biz nə işlər görmüşük. Hər həftədə o hərənin özünün bir tədbirə iştirak eləməyini, nəsə bir iş tapşırırdı. Biz də çalışırdıq onu nəyin ki, təqdim elə, həm də özümüzü ona sevdirək. Zemfira xan barədə dünyada nə gözəl sözlər varsa, hamısı ona malik olan sözlərdir. O dünyasını dəyişib, özü də onu da deyim ki, mən əziz günlərdə həmişə onun üstünə gedirəm, ziyarət edirəm. Hac xanım, bizim Zuya xanım Gəncəyə də Qadınlar Şurasını təmsil edib uzun illər. İndi Ruziyə xanım da orada. Bəqərə surəsində bir ayə var. Orada yazır ki, hər bir insan etiqada, əmələ və əxlaqa, əgər Allahın buyurduğu kimi nail olarsa, deməli, o Allahın seçilmiş bəndələrindən, yəqin ki, seçilməz. Mən baxıram ki, bu danışırılan bizim özümüzün hamımız Zemfira xanımla, mən 93-cü ildən Zemfira xanımı tanıyıram. O ildən bu ilə o mənim üçün bir mayaqdır. Həqiqətən Zemfira xanım etiqatlı bir insan idi. Mən həcdə olanda, mən məşəddə olanda, hər dəqiqə bilirdim Zemfira xanım yanımdadır. Çünki o xanımın, o balaca bir kitabdır, bir ömrə sığmayan arzular. Həqiqətən o bir ömrə sığmayan arzularla yaşayan bir xanım olubdur. O qədər etiqatlı insan olubdur ki, o bütün ziyarətləri, o həc ziyarətini 2 dəfə ziyarət eləyibdi, Kərbəlada 2 dəfə olubdur. O kitabı sonra mən gəldim, bir də dönəm-dönəm oxudum ki, mən nəyə görə orada Zemfira xanımı çox axtarırdım, çox istəyirdim ki, yanımda olsun. Deməli, hər birimiz üçün o bir mayaq, o bir örnəkdir. Ən alisidir ki, elə bir gözəl xanım xatırlanır. Ruhu şad olsun, yeri cənnət məkan olsun. Tahirə xanım, Zemfira xanım əmçuna tarix təhqiqatçısı deyərdi. Allah Taala müdrik insanları, mələkləri onun qarşısında səcdəgah edir, siz təsəvvür edin. Şəhidlər haqqı görürlər, insan gərək haqqı bilər, haqq nurunu görə bilər, burada ikən ölə bilər, gedib orada ölməz olar. Bu Ana Haqqı Tanır Haqqı kitabını toplamışdım çox çətinliklərlə. Dedi ki, bir şərtlə məmnuna havadarlıq eləyəcəm, sənə kömək eləyəcəm. Hər 5-ci günü, hər bir qadın haqqında sən geniş məlumat verəsən. Fikrimiz o qədər hədələnib ki, ruhumuz o qədər zədələnib ki, anlaya bilmirik əyri nə, düz nə, indi baxamırıq düzün üzünə. Qaldır pərdələri sən gözümüzdən, insan seçə bilsin əyrini düzdən, çox ayrı düşmüşük öz-özümüzdən, bizi özümüzə qaytar ilah. Ən böyük arzımız yol göstər bizə. Hövqünə ucalaq bəs edər bizə, səni dərk etməyə ağıl ver bizə,
duasız qalmasın dillər ilahi. Bütün dünya dövlətlərinin hamısının müqayisəsində Azərbaycan birinci yerə çıxır ki, öz dahilərindən, kəlamlarınla, şiirlərinlə seçilir. Bu kitabın yüksəlməsi üçün özüm alçaldım. Bu kitabların çap olunması üçün özüm alçaldım, zərəli yoxdur. Və dedi ki, bu çox böyük vəsaitdir, Tahir xan, neynə? Çox uzun-uzadı söhbətlərdən sonra Mr. Nishibaki, o Koreyalı, ora bu söhbəti etdi, dedim ona laqeyd qalaq demək olmaz, çox da basarət lazımdır. O Koreyalı bir qadın, deməli, o qadının Hideko Shimazaki, bax belə bir adı var idi. Bu qadın çox milyoner qadındır bütün dünyada. Görüb burada bizə, mənə bu kitaba kömək eləyən tapılmadı. Ancaq o qadın mənə kömək edir. Zemfira xanım görün onu hardan tapdı, çatdı. İndi söhbət Zemfira xanımdan gedir ki, gör onu necə çatdırıb ki, bu qadın yad ölkə, yad bir insan bu kitabı çap elətdirdi. Və bu kitabda dedi ki, burada Nishibakiyə bir-iki dənə ora o sülh rəmzi, görürsünüz mü, burada sülh rəmzidir. Sülh rəmzini burada danışan bir söhbətlər varmı? Şər bir-birindən qanlı bıçaqdır. Azadlıq anadır. Dünya uşaqdır. Səfir evlatları bu ana bir gün öz isti qoynunda damlayacaqdır. Sonra Səməd Xuronun bir sözü var. Deyir ki, bir vaxt gələcək, ağıl, müdrüklük qalib gələcək. Bunu Nishibakiyə tərcümə edir. Nə deyir, nə deyir ağılın qüdrəti? Qalib gələcəkmi cəhanda kəmal? Atını dörd nallı çapdıqca zaman, qalib gələcəkmi cəhanda kəmal? Toplar, təyarələr gəlir üz-üzə, alqana qərq olur küllü kainat. Bu ki, həqiqətdir, deyil tamaşa. Az qalır məhv ola müqəddəs həyat. Yəni, Zeyfira xanımdan danışmaqla qutarmaq olmaz ki, siz təsəvvür edin ki, nə dərəcədə Rasim müəllimin sözünə qüvvət, nə dərəcədə onu çatdırıb ki, bu kitaba bu qadın sponsoru qələdi. Və Zeyfira xanım, Mr. Nishibakini, onun komandasını özü Sumqayıt şəhərinə gəldi, mənim evimdə qonaq oldu və söz verdi ki, Zeyfira xanım bu kitabın ardınca hamısını izah eləyəcək. Səadətə çatmaq üçün ucatmışam uca qəsir. Müdrüşlüyüm, həlimliyim qoymaz uca qəsri. Bu qəsirə özül qoyub neçə elin müdrük əri. Hindistandan, Xurasandan, Şirvanın müdrükləri. Xosrov cami xəqani ilə ucalıbdır üç sütunu. Bağdatda da mən özüməm o sarayın güc sütunu. Füzulidə Hünərhanı saray tikər tək başına. Haş ruhları ilham verdi. Naxış vurdum hər daşına. Bu qadının hərəkətindən bir kübarlıq yağılırdı. Bir ziyalılıq, bir ləyəqət. Bak, belə bir qadın idi. Onlar ələdir. Bu aramızda yoxdur, ancaq biz onu anırıqsa, demə o yaşayır. Nadejda xanım. İyo imi. Это было, как зелёный цвет фонаря. Куда бы мы ни приходили, куда бы мы ни говорили, все только желали ей здоровья, здоровья, здоровья. Ну и, конечно, нам всем вместе. Женщины Азербайджана – это трудолюбивые люди, которые могут работать 24 часа в сутки. Но тот день, 20 января, это была пятница, и это было 4 часа дня – это продолжается до сегодняшнего дня. Ее работа не остановилась, ее работа продолжается. Все наши женщины подключены к работе. Лично я уже много лет работаю с детьми-инвалидами. Не только операции сделали на глаза, не только помогли поехать на соревнования нашим слепым детям, которые заработали перстами. Мы им помогаем до сегодняшнего дня. Те, которые даже учатся. Я хочу сказать, что несмотря, что ее с нами столько лет нету, но мы будем, наверное, помнить все до конца своей жизни. Каждый раз 6 ноября и каждый раз 19 ноября эти дни, которые мы посещаем ее могилу, стучимся к ней, разговариваем с ней. И по возможности каждый год мы собираемся, отмечаем этот день. Я думаю, что
Allah rəhmət eləsin Zəhrinə. Anam naşım sərdi. Anam naşım sərdi. Bu idi kanca naşı. Mədəzə xanım düz deyir. Bu gün də onun əməlləri apardığı işlər davam edir. Və biz harda işləməyimizdən asılı olmayaraq bu gün də qadınlar cəmiyyətinin üzvü hesab edirik özümüzü və o komandanın tərkibində varıq. Yəni indi bu gün ora gəlib getməsək də və bu gün həmin işi davam elətdirəm. Bax bu gün Nərmanovun sədri, Nərmanov rayon qadınlar cəmiyyətinin sədri Şəhla xanım. Çox sağ olun. Zəmfira xanım doğrudan da bizə bir məktəb qurdu getdi. Və bu gün o məktəb yaşayır. Mən demək istəyirəm ki, Respublika Qadınlar Cəmiyyəti Nərmanov rayon şöbəsinin özünün təqdimatı ilə Dəmir müəllim bilir, Tələkkür Universitetində keçirmişdik və indi də o cəmiyyət işləyir. Onun sədri Bahar xan. Gözəl işlər görürlər, gözəl proyektlər işləyirlər və hər halda da yəni səsimiz çatır dünyaya. Biz heç vaxt Zəmfira xanı yadından çıxartmadıq. Çünki o bizə bir məktəb qoydu, qadın məktəbi qoydu. Buna Allah rəhmət eləsin, qızlar. Siz doğrudan da gözəl, xoşbəxt insanlarsınız ki, belə xanımın qızlarısınız. Mən ona Allah rəhmət eləsin. Zəmfira xanım həmişə məclisin axırında deyərdi ki, bir şeir oxuyun. Həmin günlərdə şeir söyləyənlərdən biri də Gülayə xanım idi. Gülayə xanım Şınıqlı. Onun şeirlərini çox sevirdi Zəmfira xanım. Mən istəyərdim bir dənə şeiri ilə yenə onun ruhunu şad eləsin. Mən ilk öncə bir dəyərimizin sözünü demək istəyirdim. Deyir, yaxşı ki, dünyada yaxşılar varmış. Yoxsa tərk olardıq yaman əlindən. Elə bu yaxşılığın ahəngində ətrafında bütün Zəmfira xanımın adına ışığına gələnlər, hər birisinə salam deyirəm, hər birinə xoş gördük deyirəm. Sizə xüsusi təşəkkürümü bildirirəm. Çiçəklər dərləndə yaşayır, sular axında, quşlar çanda yaşayır, insan unudulmayanda. Heç birimizin unutmadığımız Zəmfira xanımın ölümsüzlüyü mübarək olsun. Hər kəs onun Allah rəhmət eləsin deyir, ruhu şad olsun deyir, amin olsun. Amma mən Zəmfira xanıma ölümsüzlüyü mübarək olsun deyirəm. Böyük xalqlar öz say çoxluğundan yox, öz dəyərlərinə seçilib. Hər zaman öz dəyərlərinə seçilib. Kifayətdir ki, mən o dəyərlərdən Zəmfira xanımın adını çəkim. Deməli, bizim anamızın həqiqətin bir neçə siması var idi. Həm ictimai halim, müəllim, direktor və s. Və bu barədə burada xeyli danışıldı. Ona görə mən onun şəxsi xüsusiyyətlərdən biraz danışmaq istəyirəm. 21 yanvar günü Azərbaycanda bütün olan radio, televiziya, bütün kütləvi informasiya vasitələrinin səsi çıxmadı. Hər şey söndürülmüşdü. İlk öncə Azərbaycanın əhalisi radioda mənim anamın səsini eşitdi. O mənim çox gözəl yadımdadır. Çünki o zəng elədi bizə, mən dedi ki, mən istəyirəm komendantın yanına gedim və ondan icazə alayım ki, mən radioda çıxış edim. Çox sağ olun ki, yığışmısın. Yəni ki, səbəb məlum. Mən onun, yəni ki, mənə dediyi axırıncı sözləri həmişə yada salıram. Dedim ki, bir bəlkə sənin sözün var deyilən, deyir ki, nə deyim sizə, hər şey ürgətdirim, yəni ki, özünüz bilməlisiniz. Vəsət kimi deyirəm sənə, xalqa, millətə, vətənə, dövlətə qulluq etməyə özü davam edin. İkincisi dedir, məsləhət verirəm sizə. Heç vaxt problemlərdən qaçmayın. Problem qabağıma çıxdı, qorxma, ona hücum elə. Bəli. O səndən qorxsun. Bir də çox sağ olun, minnətdarlığımı bildirirəm ki, mənim anam, yəni ki, hamı yadda saxlayır. Çox sağ olun. Nə deyim, Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Zəmfira xanım kimi qətiyyətli, cəsarətli, şəxsiyyətli, hər kəsin övladını öz övladı kimi bilən, bütün yetimlər qocalar evinə gedən, Moskvada həştat qadını aparan, Koreyada Mişibakini gətizdirib Azərbaycan qadınlarının əməyinə qiymət verdirib kitablar çap elətdirən və bütün Azərbaycanın xanımı kimi ingilis dilini bilərək Azərbaycan mədəniyyətini, Azərbaycan şəxsiyyətini, Azərbaycan mentalitetini bütün dillərdə xaricə təbliğ edən 65 dövlətdə dünyada öz siması ilə Azərbaycançılıq ideologiyasını təşviq edən, təbliğ edən bir şəxsiyyətə qarşı hər kəs
çox diqqətli olmalıdır. Bu günlərin bir daha sübut olunur ki, Azərbaycan xalqının xan qızı natəvanları, həcərləri, tavatları, Səidə İmanzadələri, bax belə bir mükəmməl bir qadının şəxsiyyətləri ki, var ki, hansı ki, bu günlərim artıq bizim birinci xanımımız, bütün bu geridə qalan xanımların hər birinin fəaliyyətini özündə cəmləşdirərək, mükəmməl şəkildə dünyanı, Azərbaycanı dünyaya tanıtdıraraq, bəyək dediyimiz fikirlərlə, bəzən Vatikanda, İtaliyada, Kanda, bütün dünya ölkələrində bizim klasik musiqiləri orada ifa etdirərək, Azərbaycan xalqının dünya xalqlarının içində ən humanist, mədəni, xeyirxah, sivil, düşüncəli, qeyrətli, namuslu, şərəfli olmağını musiqilərlə, Fərhad Bədəlbəyliyinin Ave Maria musiqisini bütün dünyanı idarə edən güclərin qarşısında ifa etdirərək, biz yaxşı xalqıq, biz terrorçu deyilik, biz İslam fundamentalizmə xidmət eləmirik, biz Allahın İslamı düzgün təbliğ edən Sovetlər dönəmində imanımızı, dinimizi qoruyub, bugünə mükəmməl şəkildə Azərbaycan xalqına təqdim edən biz həqiqətən də İslamı qanunlarımızın söykənərək, demokratik, müstəqil, ulu öndərin qrup yaratdığı müstəqil Azərbaycan dövlətində yaşamağımızı bütün dünyaya çatdıran şərəfli ananın qarşısına baş əyirəm və sizin hər birinizə demək istəyirəm ki, çox sağ olun, çox təşəkkür edirəm.